Salam əziz dostlar, bugün biz kaynaq prosesleri haqqında qısa bir məlumat verəcəyik. Argon kaynağı haqqında, Miqmaq polavtomat kaynağı haqqında və MMA elektrod kaynağı haqqında qısa bir məlumat verəcəyik. Bizim işlədiyimiz kaynaq prosesində elektrodlar hesab markalı OKA elektrodlardır, yəni 100%'lik brend mallardır. Tələbələrə də onlardan təqdim olunur. Tələbələri cəlb edirik. Tələbələri örgədəndən sonra da qısa bir müddətdə 3, maksimum 4 həftədə örgədib mükəmməl beynəlxalq sertifikatdan və diplomdan təltif edirik. İndi inşallah biz başlayacaq qaynağın növlərindən qısaca praktiki qaynaq eləyib göstərməyə. İşə başlamamışdan əvvəl birinci ətrafa baxmalısan, yanan maddələr olmamalıdır, maska geyinməlidir, respirator geyinməlidir, qulaqcıqlar takılmalıdır, əlcəklər geyinməlidir. İşlədiyimiz vaxtı lagunların daşını dəyişəndə mi, ya polifanı dəyişəndə mi, onu cərəyəndən ayırıb daşını dəyişmək lazımdır ki, yəni hadisə baş verməsin. Sulu yerdə işlənməməlidir, yəni sulu yerdə qaynaq olunarsa elektrik cərəyəni vura bilər. Təhlükəli yerlərdən diqqətli olmaq lazımdır. Sağ olun dostlar, inşallah növbəti videoda görüşənə dək.